Bakıda binada partlayış baş verdi. Bir nəfər öldü, iki nəfər yaralandı. Hadisə Sabunçu rayon Anaşkin 4 ünvanında qeydə alınıb. Partlayış 2 mərtəbəli binanın 2-ci mərtəbəsindəki mənzillərdən birində baş verir və partlayışın gücündən binadakı bütün mənzillər demək olar ki, tamamilə dağılıb. Qonşu evində partlayış baş verib. Bizimlə divar qonşusu olduğuna görə bizim evdə həmin qaydada partlayıb. Qonşunun evində usta işləyib, qazı açıb qoyub gedib. Ondan da o qaz dolub belə partlayış verib. Ürəyi yatırdıq, bir də gördük ki, divarımız uçdu gəldi üstümüzə də, qapı zad gəldi üstümüzə. Bir tərəf çıxdıq, gördük ki, buralar hamısı dağılıb. Biz o vaxt ayıldıq ki, yəni partlayışın səsindən özümüz də düşdük stresə. Saçdı qaldıq da yani ki, bir dənə o hiss elədi. Biz aşağı mərtəbədə. Bir də gördük ki, panel gəldi üstümüzə. Yaxşı ki, pəncərə Allaha qurban olurum, Allah bizi qorudu. Pəncərə atıb, biz də tullandıq pəncərədən çıxdıq. Partlayış zamanı Gülnara Nureyeva və onun 13 yaşlı oğlu Kamil Ağayev xəsarət alıb. Yaralılar Sabunçu tibb mərkəzinə yerləşdirilib. 24 yaşlı Orxan Rüstəmli isə dağıntılar altına qalaraq dünyasını dəyişib. Partlayış zamanı dünyasını dəyişən Orxan Rüstəmli binanın 2-ci mərtəbəsində yaşayırmış, amma partlayışın gücündən həmin şəxs binanın 1-ci mərtəbəsinə düşüb və onun meydini bu hissədən tapıblar. Partlayış olmamışdan 10 dəqiqə, 15 dəqiqə qabaq marketin qabağında dayanmışdım. Gördüm deyib maşının arxasındakı maşın bu həmin rəhmətə gedən uşağın maşını idi. Gəldi, saxladı. Dedim ağa qana varsan, neyinsin? Dedi, sağ ol, işdən gəlirəm. Yorğunam, evə gedirəm. Bir iki dəqiqə söhbət elədik. Dedi ağa, mən gedirəm evə də. Dedim ha, yaxşı. 10 dəqiqə, 15 dəqiqədən sonra uçub partlayış oldu. Dəhşət bir dərəcədə partlayışda düşdük o yan, bu yan qaçdıq elədik. Heç nə. Sonradan gördü içəridə uçub aləm dəyib bir-birinə yaxınlaşdıq elədik. Skorosa çağırdılar elədilər. İndi bildik ki, bu uşaq rəhmətə gedib. Təzə də ailə qurmuşdu. Ailəsi ilə bir yerdə yaşayırdı, bir mərhəmətli uşaq idi. Baş vermiş hadisə ilə bağlı aidiyyəti qurumların əməkdaşları əraziyə cəlb edilib. Ölən şəxsin meyiti dağıntılar altından çıxarılaraq Sabunçu morquna təhvil verilib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.